Tam Store marketlər şəbəkəsində mayın 14-dən 17-sinə qədər təzə fileni endirimlə 7.49. Sümüklü dana ətini 14.99, sümüksüz dana ətini 19.99 əldə edə bilərsiniz. Tam Fest festivallarla dolu həftə sonu. Tam Store marketlər şəbəkəsində 4 gün festival ab-havası yaşanacaq. Tam Store supermarketlərində mayın 14-dən 17-sinə qədər ət və dondurma festivalı, 15-dən 17-sinə qədər isə çiyələk festivalı baş tutacaq. Bananın kilosu endirimlə 2.79. Təndir çörəyi 70 qəpik. Kərə yağı endirimlə 13.99. Kristianskaya yağ endirimlə 6.29. Meçdanın yağı 5.99. Golden Crown Westgold kərə yağları hər biri endirimdə. 2 litr günə baxan yağı 8.68. Təsəvvür edin 10 kiloqramlıq Ariel cəmi 21.99. 2 litr Pervol yuyucu maye cəmi 6.99. Eyni zamanda mayın 14-dən 17-sinə qədər bir çox dondurma çeşidlərini də dəyərindən aşağı qiymətə əldə edə bilərsiniz. Məsələn, klassik plambirlər endirimlə 79 qəpik, 900 qramlıq dondurma 10.79 olacaq. Mayın 15-dən 17-sinə qədər isə çiyələyi cəmi 2.99 əldə edə bilərsiniz.